Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Bu sualı Ermənistan hakimiyetine ünvanlamışsınız mı? Axar Az-Telegraf.com istinadla haber verir ki, bunu Rusya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaharova Ermənistan ve Azerbaycanla danışıqlarda xalqların öz müqəddəratını təyin etmə hüququnun niyə nəzərə alınmaması ilə bağlı erməni jurnalistin sualına cevabında deyib. Jurnalist müvafiq sualı verərkən iddia edib ki, Ermənistan ölkələrin ərazi bütövlüyünü dəstəkləyən Almatı bəyannaməsini imzalayarkən Dağlıq Qarabağı nəzərə almayıb. Sergey Viktorovich Lavrov mətbuat konferansında bütün nüansları, bütün vurğuları izah etdi. Əlavə ediləcək bir şey yoxdur. Həmin sözlərlə kimsə bu sualı hakimiyyətə ünvanlasın ki, dövlətin vahid mövqeyi bəlli olsun. Bundan sonra nə isə müzakirə etmək olar. Son zamanlarda bəzi şeylərin müxtəlif cür yozulmasını, çox fərqli şərh edilməsini görürük. İ. Rəvanın əsas rəsmi mövqeyini anlamaq istərdik, Zaharova erməni jurnalistə cavabında bildirib. Qeyd edək ki, bundan əvvəl Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan və Ermənistanın 1991-ci il Almatı bəyannaməsi və BMT nizamnaməsi ilə bir-birinin ərazi bütövlüyünü tanıdığını bildirmişdi. Onun sözlərinə görə Ermənistan bununla Qarabağın Azərbaycanın bir hissəsi olduğunu tanıyıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.